Kanal 13 ailəsi olaraq sizlərə vətəni canı bahasına sevən və bu yolda şirin canından keçən oğullarımızı tanıtmağa davam edirik. Bu dəfə isə Cəlilabad rayonundan olan Şəhid Cəfərov Vüsal Sərhədxan oğlundan bəhs edəcəyik. Şəhid Vüsal Cəfərov 1989-cu il mart ayının 6-sında Cəlilabad rayonunun Göytəpə şəhərində anadan olub. 1996-cı ildə Göytəpə şəhər Şəhid Vasif Hüseynov adına 2 saylı məktəbin 1-ci sinifinə daxil olub, 2006-cı ildə həmin məktəbi bitirib. 2007-ci il aprel ayından 2008-ci ilin oktyabr ayına dək Naxçıvan Muxtar Respublikasının en saylı hərbi hissəsində düşmənlə üz-üzə postda xidmət etmiş, 2013-cü ilin iyul ayından Müdafiə Nazirliyinin Beyləqan rayonunda yerləşən xüsusi təyinatlı kəşfiyyat taborunda baş kəşfiyyatçı, istihkamçı vəzifəsində xidmət etmişdir. 2016-cı il aprel döyüşlərində iştirak etmiş, dəfələrlə xüsusi tapşırıqlarda iştirak etmişdir. Vətən müharibəsi başlayandan Vüsal, Füzuli, Cəbrayıl, Hadrut, Zəngilan və Qubadlı uğrunda gedən döyüşlərdə iştirak edib. 21 oktyabr 2020-ci ildə Qubadlı uğrunda gedən qızğın döyüşlərdə qəhrəmancasına şəhid olmuşdur. Ölümündən sonra Cənab Prezident İlham Əliyevin müvafiq sərəncamına əsasən Vüsal Cəfərov, Füzulinin azad olunmasına görə, Cəbrayılın azad olunmasına görə, vətən uğrunda, vətənə xidmətə görə 3-cü dərəcəli medallarla təltif olunmuşdur. Biz də alnımızdan 30 illik ləkəni təmizləyən və canlarından keçərək bizləri nurlu sabaha əmin addımlarla irəlləməyimizə şərait yaradan şəhidlərimizin ruhu qarşısında baş əyirik və onlara Allahdan rəhmət, yaxınlarına isə səbir diləyirik. Mən Cəfərov Sərhədxan Abdulloğlu, Cəlilabad rayonu Göytəpə şəhərindən. Oğlum Cəfərov Vüsal Sərhədxan oğlu. 10 il idi ki, təyinatlı kəşfiyyat bölüyündə xidmət edir. 24 gün vuruşub, aprel döyüşlərində iştirakçısı olub. 20-si şəhid olub. Oktyabr ayının 20-si Qubadlıda şəhid olub. Füzuli, Cəbrayıl, Hadrut, Zəngilan bölgələrində vuruşub. Döyüş vaxtı bir dəfə zəngiləyib mənə. Bir xudafərini keçəndə zəng eləmişdi, bir də Hadrutdan zəng elədi, hər şey qaydasında vuruşuruq ermənilərinə, əmmin qisasını aldı. Çünki əmsi də 93-cü ildə şəhid olmuş. Mən Cəfərova sədaqət, Cəfərov Şəhid Vüsalın anası. Mənim oğlum 10 il idi, xidmət eləyirdi. Əskərlikdən qayıdandan sonra getdi, öz könlü ilə xidmət elədi. Yaxşı da övlad idi, yaxşı da döyüşürdü, yaxşı da ad qazanmışdı özü üçün. Sentyabrın 18-i 2 günlük evə gəlmişdi. 20-si qayıtdı. Hər gün danışa bilmirdi. Ara bir danışırdı, danışanda da deyirdi ki, salamatçılıqdır. Sakitçilikdir, hər şey yaxşı olar inşallah. Mənim oğlum qəhrəman idi. Mənim oğlum gözəl də vuruşdu, iş yoldaşları da hamısı dedi. Zirək oğlan idi, cəsur oğlan idi. Heç nədən də qorxmazdı. Hərbini də çox istəyirdi. Biz ona çox dedik, kəşfiyyatdan çıx, get başqa işdə işdə. Dedi, yox, mən kəşfiyyatı çox istəyirəm, çox sevirəm də işimi sevirəm. O işin sevirdi, sevərək də getdi, iştirak elədi. Aprel döyüşlərində də iştirak eləyib, fəxri fərman veriblər, saat veriblər. Yəni, oğlumun danışasılığı, qəhrəmanlığı çoxdur. Şəhid ailələrinə qiymət versinlər, qiymət versinlər. Onu prezidentimizdən razıyam. Mehriban xanımdan razıyam. Amma bu Cəlilabad rayonunun ki, nə qədər məmurları var, onlar baxmırlar bizə. Gedirik də, biz çıxırıq oradan dalmışsan danışırlar. Xahiş eləyirəm prezidentimizdən. Xahiş eləyirəm bir şəhid anası kimi. Bunu yoluna qoysun. Bizə hörmət qoysunlar. Biz onsuz da ölüyük, ölü yaşayırıq. Heç olmasa sözləri ilə bizi öldürməsinlər. Axırıncı sözüm müraciətim prezidentimədir. Şəhid ailələrinə, bütün rayonlara desin ki, hörmət eləyin. Şəhid ailələrinə hörmət eləyin.
Cəfərov Adəm Sərətxan oğlu, şəhid Cəfərov Vüsal Sərətxan oğlunun qardaşıyam. Bu da şəhid Cəfərov Vüsalın oğlu Əflatundur. Mən qardaşım haqqında onu deyə bilərəm ki, müharibə vaxtı mən onların yanına getmişdim. Döyüş yoldaşları onun bir dənə qəhrəmanlıqlarını mənə danışdılar. Deməli, Füzulinin İlandağ deyilən istiqamətində düşmənin əks hücumunun qarşısını tək başına almağı barəsində uşaqlar mənə danışdı. PKI ilə Vüsal Cəfərov düşmənin bir bölüyə yaxın şəxsiyyətini PKI avtomat pulemyotu ilə tək başına onların qarşısını almışdı və indi oradan çoxlu düşmən çoxlu itkilər vermişdi həmin döyüşdə. Ondan əlavə Vüsal neçə döyüşçü yoldaşlarını mühasirədən çıxartmışdı, düşmənin əlinə keçməsinin qarşısını almışdı. Və yaralı yoldaşların, buradan bizim Cəlilabad rayonundan olan qazilərimiz də var, elə Vüsalla bir yerdə döyüşmüşdülər, onları çıxartmışdı Vüsal döyüş ərazisindən. Ölümündən sonra Cənab Prezidentin fərmanı ilə Vüsala vətən uğrunda, vətənə xidmətə görə 3-cü dərəcəli ordin, Füzulinin azad olunmasına görə, Cəbrayılın azad olunmasına görə medallar verilmişdi. Lakin bu medallar, mən elə düşünürəm ki, Vüsalın göstərdiyi qəhrəmanlıqların qarşısında bu medallar az da olsun. Bundan da layiqli, yüksək medallara layiqdir mənim qardaşım. Vüsalın adamı yox idi deyə mən razı deyiləm. Kimisə adamı var, güclü medallarla təltif olunur, amma bunlar adamı yoxdur deyə biraz zəif ardasa medallarla təltif olunurlar. Amma 25 gün yani döyüşüb bu, özü öndə gedib, döyüşçü yoldaşlarının deməyinə görə heç nədən qorxmayıb. Yani başına kaskazat qoyan olmayıb, kaska hətta başına qoymayıb. Həmişə deyir, əlində tutardı kaskasını, zanında böyrünün astıyardı. Məndə videolar da var, döyüş videoları, düşmən maşınlarını necə partlatmaqları, hamısı çəkilib. İnşallah onları da atacağım, baxarsınız. Şəhid qardaşı olaraq fəxr edirəm ki, mənim belə bir qardaşım olub. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Oğraşların muazzıdır, bax, pusquya saldı, vurdu. İçində adamlar vardı, öldürdü adamları. 3 nəfər idi, onun içində. 4-5 nəfər var idi. 4-5 nəfər idi, hə. İçində küsur səhvlər. Vurduq, dağıtdıq hər şeyini, hə, maşınlar. Belə yandırma, belə yandıracaq, bax. İnşallah. Onun toxumu kəsəcəyik. Qalan da içində yanırlar, oğraşlar yanırlar. Oy, o nə idi, partladı, 7-də düşdü qırağı. Güllələridir.